Sizin övladınıza tısbağa oyunu oynamağı da məsləhət görürəm. Tısbağa oyunu necə bir oyundur? Əlbəttə, çox oyunlar var. Sadəcə bugün birini səsləndirirəm ki, sizə kömək olar. Tısbağa bilirik ki, çox yavaş hərəkət edən bir heyvandır və biz övladımızla belə bir yarışma keçiririk. Biraz uzaq hissədə bir stol qoyulur və stolun üzərinə hər hansı bir oyuncaq və ya əşya yerləşdirilə bilər. Biz övladımıza deyirik ki, hər ikimiz də tısbağayıq. Bizim məqsədimiz gedib o əşyanı götürməkdir. Amma biz tez getmək üçün yarışmayacağıq. Ən gec gedən qalib olacaq. Bəli, ən gec gedən. Əmin olun ki, siz bunu öz uşağınızda eləyin. Hətta özünüz də şahid olacaqsınız ki, bir oyunla belə uşağınızı diaqnostika edəcəksiniz ki, o nə qədər iradəlidir, nə qədər səbirlidir, nə qədər təmkinlidir. Əksərən biz bu oyunu uşaqlarla oynayanda görürük ki, uşaqlar daha sürətli getməyə meyilli olurlar. Yəni onların səbri olmur ki, asta-asta dediyimiz kimi tısbağalar asta yeriyirlər. Biz ən gec gedən qalib olacaq. Nə qədər gec gediriksə qalib ola bilərik. Baxırsan ki, uşaqlar buna riayət etməkdə çətinlik çəkirlər və siz də məhz bu oyunu oynadaraq, uşağınızla birlikdə oynayaraq onun iradəli olub-olmadığını bu cür təxmin edə bilərsiniz. Dediyimiz kimi tısbağa oyunu da çox maraqlıdır.